Nə maraqlı əl işidir. Həm qəribədir, həm də fərqlidir. Marağı da qəribə olmasındadır. Əgər adi bir şey olsaydı, mən düşünürəm sizə maraqlı olmazdı. Nə gizlədim? Sözün düzü doğrudan da maraqlı olmazdı. Adi olsaydı, diqqətimi çəksə belə məni heyrətləndirməzdi. Maklar, açığı mənim heyrətim və təəccübüm biraz başqa bucaqdandı. Rəssam gözü ilə baxanda bu əl işləri qaydaları pozan, rəssamlıq anlayışını aşan işlərdir. Normalda yanaşdığım mövzulara əsasən məndə bir fikir formalaşır. Yəni mənə təsir edən mövzu olmalı. Yəni mən bir mövzu haqqında əvvəlcədən düşünmək, yəni düşünən insanlardan deyiləm. Çünki mən ya bir hadisə, ya bu neqativ ola bilər, pozitiv ola bilər və yaxud da ki, yəni çox qlobal bir problem ola bilər. Bu mütləq mənə təsir etməlidir. Təbii ki, mən bu yolda özümü tək hiss edirəm, çünki mənim yanaşdığım mövzular fərqlidir. Yıxılmış, məsələn, insanlar, həyatda yolunu azmış, belə deyək, əsasən, tək olunmuş qadınlar, əzilmiş qadınlar, hansı ki, heç kəsini görə bilmədiklərini, mən sən azıq, belə deyək, görüb, onu çəkib tamaşaçı insanlara göstərmək istəyirəm ki, əsli gözəllik və əsli, belə deyək, yaratıq buradadır, siz bunları mütləq görməlisiniz. Mənim üçün qayda olmayıb və olmayacaq deyən qəhrəmanım işində qaydanı özü yaradıb. Digər rəssamlardan fərqli olaraq, klassik düşüncədən tamamilə uzaqdır. Muradın əl işləri özünə məxsusluğu ilə seçilir. Görəsən, öz həmkarları onun qaydaları pozmasına necə münasibət göstərir? Tənqid edənlər normalda mənim həm sənətli kolleqalarımdır daha doğrusu. Onlar deyir, Murad, yəni normalda axı bunu sənə heç kim başa düşməz. Çünki sənin işlərin heç biri evdə asıla bilməz. Yəni bu, yəni, bu biraz insanlara biraz tam neqativ fikir yarada bilər. Mən deyirəm ki, yəni mən bunu sadəcə kimi üçün sizə işləmirəm. Yəni çünki mən bunu hiss etdiyimi və dərk etdiyimi edirəm. Təbii ki, mənim işlərim evdə asılmasın deyək, bu bir növ böyük kütlə üçündür. İnsanlar bunu indiki zaman üçün anlaya bilməz, bunun üçün biraz zaman lazımdır. Və zamanla yəni işləri izlədikcə, üslubda maraqlandıqca və məni tanıdıqca və mənim konsepsiyamı bildikdən sonra mənim işim haqqında öz ümid edirəm ki, rəyləri və fikirləri yaxşı anlamda dəyişiləcək. İlk baxışda Muradın yaratdıqları çox fərqli olduğu kimi, həm də asan görünür. Az qala adam demək istəyir ki, burada nə var, bunu mən də eləyərəm. Bəziləri orada dərin məna, bəziləri isə boşluq görə bilər. Muradın işlərində gördüyüm ən maraqlı məqam onun istifadə elədiyi rəng tonları idi. Niyə məhz yaşıl, qırmızı və qara? Bir növ həyatı dörd rəngdən ibarət təsvir edə bilərik. Boz səma, qırmızı, aniden qırmızı günəş doğur, qara torpağa öz şüalarını verir və yaşıl toxum, yəni yeni bir həyatın başlanğıcı. Yəni mənim fəlsəfəm belədir. Bütün bu işlərə baxdıqca öyrənmiş oldum ki, bəzi işlərdə heç də qaydanı pozmaq pis bir şey deyilmiş. Əksinə, elə işlər var ki, orada qaydalı və ya qaydasız yox, qayda siz olmalısınız, maqilar. Hələlik!